Azərbaycanda 4.9 magnitudada zəlzələ olub. Bu barədə Azərbaycan Milli Elmlər Akademiyası nəzdində seismoloji xidmət mərkəzindən bildirilib. Məlumata görə zəlzələ Masallı və Cəlləbad rayonlarının sərhədində qeydə alınıb. Zəlzələ ocağı 13 kilometr dərinlikdə yerləşib. Zəlzələ episentrdə 4 bala yaxın hiss edilib. Təbii hadisə bir sıra rayonlarda, o cümlədən Beyləqan, Yardımlı, Saatlı və Lerikdə hiss edilib. Dağıntı və tələfat barədə məlumat yoxdur.